Ələkbərdən döyüş yolu. Bu şeirimi Tərtər rayonunun Köçərli kəndinin şəhidi Ələkbərli Ələkbər Ramiz oğlunun əziz xatirəsinə ithaf etmişəm. Şeirin müəllifi şairə Səidə Əşrəf qızıdır. Ələkbər Ələkbərli hərbiçi idi. Döyüş bölgəsində o tankçı idi. Nə qorxu bilirdi, nə də çəkilmək. Vuruşdu düşmənlə, öndə gedərək. Evin tək oğlu idi, ata-anası. Hərbiçi olmağa deyildi razı. Dedilər, ay oğul, çəkil bu yoldan. Axı ailədə sən tək olursan. Etiraz elədi, qəlbi dözmədi. Axı torpağımız yad əllərdədir. Vətəni düşməndən almalıyıq biz. Qəzəb alovunda yanır qəlbimiz. Nə ata, nə ana bir söz demədi. Ancaq ürəkləri səksəkəli idi. Döyüşlər gedirdi. Ən çətin andı. Ata da, ana da çox narahatdı. Ağdərə uğrunda döyüşlər gedir. Ələkbər tankı ilə ön cərgədədir. Yağdırır düşmənə sonsuz mərmilər. Vahimə ilə qaçır yağı düşmənlər. Bütün əngəlləri yarıb keçərək, düşmənin üstünə şəslə gedərək, onları səngərdə doğrayıb tökür, düşmənin içinə vahimə çökür. Həddən şirin, nərcüssəl idi. Düşmənlərə qarşı çox qəzəbli idi. Tankçı Ələkbər tək ad qazanmışdı. Düşməni qorxuya qopa salmışdı. Hər vaxt kəm fürsətdir. Bu yağı düşman pusquda dayanır hər saat, hər an. Onu məhv etməyə məqam gözlədi. Əlində qumbara onu izlədi. Tankla irəlidə gedən Ələkbər qəflətən üstünə gəldi mərmilər. Qumbara açıldı, tank alovlandı. O tankdan çıxmağa macal tapmadı. Elə yerdə idi, hər yan düşməndi. Anası gözünün önünə gəldi. Mən sizi tək qoydum. Ana, bağışla. Gözlərini yumdu. Fikir, xəyal. Dostları can atdı. Macal tapmadı. Ələkbər şəhiddir. Göy ucaldı. Şəhiddir zirvədə qalacaq adım. Qeyrətli, hünərli vətən övladı. Bir evdə tək qalır. Ata-anası. Sinədə dağ olub balanın yası. Çırağı sönübdür. Şamsız qalır. Gələn qaraltını balası sanır. Bir qızları vardır, ailə qurub. Ancaq təsəllisi təkcə bu. Gözləri dikilir hər gün tavana. Ana öz könlündə hey yana yana. Həsrətlə baxırlar uzanan yola.
ay öte, gün dönə, kaş yalan ola. Ələkbər balamız geri qayıdır. Ümidlə yaşayır atayla ana. Ümidlə yaşayır atayla ana. Ümidlər, arzular kəskin olaydı. Qanlı müharibə kaş olmayaydı. Söz tapa bilmədik, analara bir